Avropadan Azərbaycana və əks istiqamətdə xüsusi ilə külli miqdarda valyutanın köçürülməsi üzrə gizlin sistem təşkil edən dəstə Dövlət Təhlükəsizlik Xidməti tərəfindən keçirilən tədbirlərlə ifşa olunub. Həmin şəxslərdən biri Azərbaycan vətəndaşı Pərviz İsmayilovdur. Əbsedilən sözü gedən şəxs xarici ölkə vətəndaşları ilə qabaqcadan əlbir olan bir qrup şəxs halında qəsdən əvəzləşdirmə və digər qarşılıqlı hesablaşma üsulları ilə müxtəlif valyutalarda xüsusilə külli miqdarda pul vəsaitlərinin qanunsuz olaraq xarici ölkədən Azərbaycana və ölkədən xaricə köçürülməsi fəaliyyəti ilə məşğul olmaqda təqsirləndirilir. Milyonlar milyonlarla dövriyyəsi olan qeyd olunan kölgə iqtisadiyyat şəbəkəsi vasitəsilə dövlət qeydiyyatından kənar Azərbaycanə keçirilən həmin pul vəsaitlərinin çatdırıldığı şəxslər arasında dövlət təhlükəsizliyinə qarşı müxtəlif cinayətlərə görə məsuliyyətə cəlb edilən şəxslər, hətta belə müxtəlif radikal ekstremist yönümlü qruplar da olub. Analogiya fəaliyyətlə məşğul olan şəbəkələrə qarşı ciddi tədbirlər görüləcəyi gözlənilir.